الصَّلَاةُ خَيْرٌ مِنَ مرحب مرحب يا هلال أهلا أهلا كيف الحال مرحب مرحب يا هلال أشهد أن لا إله إلا الله وحده لا شريك له وأن محمدا عبده ورسوله Salam xanımlar, necəsiniz? İnşallah hər kəs yaxşıdır. Yeni bir vlogdan hər kəsi salamlayıram. Başlıqdan da gördüyünüz kimi artıq Ramazan ayı daxil olub. Allah hər kəsin tutduğu orucları qəbul eləsin, etdiyiniz ibadətləri Allah qəbul etsin. Hər kəs ki arzusundadır, Ramazan ayını yaşamaq istəyir, yəni səhhət ona imkan vermir. Allah tezliklə şəfalarını versin, inşallah Ramazan ayına qovuşarlar. Bu gözəl, bu müqəddəs ayı Allah hər kəsi yaşamağı nəsib etsin. Deməli xanımlar, keçən dəfə sizlə, yəni keçən vlogda səmənlərimin cücərmiş halını çəkmişdim. İndi artıq böyüyüblər, maşallah. Saçları qəşəy uzanır, yamyaşıl olublar. Pəncərənin qarşısından götürmək fikrim yoxdur. Hələ ki, yəni bir az da uzansınlar, daha sonra süfrəyə qoyaram, çünki qorxuram ki, quruyar ya saralar, belə pəncərənin ağzında qəşək qalıblar. Orada düzərir, qəşək. Onlar bu səmənlərdən nəsə biraz zəifdir. Yəqin ki, bayrama qədər, böyük bayrama qədər qəşək düzərərlər. Gülümün yeni tumurcuqları var, açmaq istəyir. Demək, bu əslində uşaqlar üçün hazırlamışdım, amma başda qəşək durmadı. Evdə olanlardan hazırladım, araqçın formasında. Belə fikirləşdim ki, içərisinə novruz, qoz fındıq, belə şeylər yaram. Belə araqçınımız var idi, amma balacadır, çox balacadır. Uşaqlar balaca olanda almışdıq. Daha doğrusu anam lahıçdan deyəsən almışdı. Belə kartondan hazırlamışam. İçində yəni parçam çatmadı. Bunun içərisinə yerləşdirirəm ki, içərisi görsənməsin. Bu qoz fındıq boğçasını özüm hazırlamışdım. Neçə il bundan öncə.
Qosfundığım hələ ki yoxdur, yəni bayram alışverişi eləməmişik. Evdə olanları çəkmişik, yəni içli üçün hazırlamışıq. Bunların içini doldurasıyam, bunu dekor üçün hazırladım. Belə. Qosfundıq yığmaq üçün belə dekor kimi hazırladım. Demək, bunlar köhnə bir süfrə deyim, süfrənin əlsilənləri idi, yəni dəsmalları idi. Heç istifadə etmədiyim bir şeylər idi. Belə dəyərləndirdim. Bunları belə dolu-dolu yığanda qəşəng görsənəcək, indi boşdur. Mama, indi sənə də mən ingilis dilini az ana dilə rəziyəm. Dostlar, Validər nəyə gedirdi, ona görə. Və xanımlar, bu çəkilişim, yəni yeni çəkiliş deyil, artıq izləyicilər də məni yaxşı tanıyır ki, mən qarışıq vloglar çəkirəm. Bu ötən həftənin hardasa 7-si mart, belə 8-i mart gününə təsadüf edir bu çəkilir. Evtimgil gəlmişdilər, atasının qəbrini ziyarətə gəlmişdi, bilirsiniz, onlar Bakıda yaşayır. Bu gündən də belə qısa çəkiliş eləməyə çalışdım. Çünki qonaq evdə qonaq olanda mən çəkiliş edə bilmirəm. Artıq Ertimgil qayıdıb, qısa bir gün oldu, yəni gələn günü də qaydası oldular. Və sizinlə hədiyələrimiz bölüşüb. Bu gözəl hədiyəni Ertim alıbdı. Çox bəyəndim, çox xoşuma gəldi. İstədim sizinlə də paylaşım. Belə bir şirniyyat qablarıdır. Çox bəyəndim. Həm görünüşdə, həm də mebelimə çox uyur. Rəng baxımından bir-birini tamamlayır. Əvvəl belə qablar tapmaq daha çətin idi. Ən çox qaşlı, güllü qablar daha çox dəbdə idi. İndi maşallah hər formada, ürəyin istədiyin hər formada qablar var. Çox sağ olsun evimdə. Allah əvəzini versin, çox bəyəndim. Bəyənərək də istifadə edəcəm. Ramazan bayramı gəlir, Novruz bayramı var. İnşallah sevə-sevə istifadə edərəm. Demək, mənim kanalımın bir kütləsi alışveriş vloglarını, gəzinti, geyimlər, bu formada vloglar çox sevir. Bu vlogum da onlara olsun, fərqlilik olsun. Yəni, mən ardıcıl belə vloglar paylaşmıram. Nəsə, yenilik olsun sizin üçün. Bu balonkanı da Eltim Trendyol'dan sifariş edib. Çox sağ olsun, çox bəyəndim. Həm salaş modeldir, həm də bir yəni hicablı üçün çox əlverişlidir. Çünki çox uzundur. Çox bəyəndim. Allah həvəzin versin. Çox sağ olsun. Rəngi də çox qəşəkdir. Bizdən bugünlük bu qədər olsun. İnşallah bəyənərək izlədiyiniz vloglardan olar. Özünüzə yaxşı baxın. Allaha əmanət olun. Sağ olun. Salamat qalın.